Bugün Ümumdünya Gənclərin Bacarıqları Günüdür. Heç təsadüf deyil, bu klipi göstərdi. Və bugünlə bağlı da biz iki gözəl qonağımızı dəvət eləmişik. Gəncdirlər, amma çox istedadlı və çox uğurludurlar. Bununla belə cəmiyyətimizə çox faydalı şəxsiyyətlərdir. İstəyərdim ki, onları elə sizin nəzərinizə çatdırım. Bugünkü qonaqlarımız Amerikanın Toptal şirkətində süni intellekt üzrə aparıcı mühəndis, prezident mükafatçısı Əli Xəlili və Gənclər Fondu Müşahidə Şurasının üzvü, prezident mükafatçısı Emilia Bayramova. Hoş gəlmişsiniz. Şadam hər ikinizi görməyə. İzninizlə mən Emilia xanımla başlamaq istəyirəm, Əli. Emilia xanım, bax, bir çox layihələrdə çalışmasınız bilirəm. Maraqlı olar da sizin uğur düsturunuz haqqında öyrənmək. Uğurunuzdan danışardınız. Nə sizi motivasiya verir? Sabahınız xeyir, dəvətiniz üçün təşəkkür edirəm. Mən 2016-cı ildə Azərbaycan Respublikasının, belə deyək də, Azərbaycan İqtisad Universitetinə daxil olmuşam və ilk könüllü fəaliyyətimi bir saylasan xidmət mərkəzində başlamışam. Elə könüllü fəaliyyətimə başladığım ilk gündən etibarən mən ölkəmizdə aparılan gənclər siyasəti ilə tanış oldum və bu siyasətin bir parçası olmaq istədim. Elə könüllü fəaliyyətim də məni bu sahədə özümü inkişaf elətdirməyimə sövq elədi və mən başladım müxtəlif layihələrdə iştirak etməyə, həmin layihələrin iştirakçısı olmağa, həm təşkilatçısı olmağa, daha sonra ölkəmizi beynəlxalq layihələrdə təmsil eləməyə başladım. Və bu sahədə də mən daima öz ətrafımı genişləndirməyə çalışdım və yeni dostluqlar əldə elədim və çalışdım ki, hər zaman ətrafımda olan gəncləri də öz uğurumu əldə eləməyimlə onlara bir motivasiya olum. Və beləliklə də zaman keçdikcə mən həm Asan Könülləri Təşkilatında fəaliyyətimi davam elətdirirdim. Eyni zamanda bir müddət ərzində Azərbaycan televiziyasında da çalışmışam. Nə gözəl, o zaman həmkar olmuşuq. Bəli. Gözəl. Daha sonra mən ölkəmizdə keçirilən beynəlxalq idman yarışlarında da supervisor kimi fəaliyyət göstərmişəm. Bundan əlavə də mən artıq bu aktiv fəaliyyətimlə yanaşı, eyni zamanda 2020-ci ildə Asan Könüllər Təşkilatının sədri təyin olundum. Daha sonra Azərbaycan Könüllü Təşkilatları İttifaqında baş kətib kimi fəaliyyət göstərməyə başladım. Hal-hazırda həmin təşkilatın idarə heyətindəyəm və eyni zamanda da bu il verilən gənclər üçün prezident mükafatına layiq görülmüşəm. Nə gözəl, Emilia xanım. Mən bilirəm ki, biz sadalasaq o qədər çoxdur uğurlarınız. Axşama kimi buradayıq. Uğurlarınız bol olsun tək ki, hər zaman belə aktiv və uğurlu olasınız. Mən izninizlə istəyərdim Əli bəyinə söhbətimizə davam edək. Əli bəy, bilirəm ki, sizin sahəniz çox çətindir. Başdan ayağa zəka ilə, beyinlə, iti beyinlə bağlıdır. İstəyərdim sizin uğurlarınızdan danışaq. Necə oldu ki, bax, bu qədər uğurlu gəncə çevirdiniz? Hər kəsin nümunə oldunuz. Təşəkkür edirəm. Mən də sabahınız xeyir olsun deyirəm. Əslində, məndə məktəb vaxtından başladı bu inkişaf periodum və fizika olimpiyadlarında respublika olimpiyadçısı olmuşam və birinci yer tutmuşam. Dərəcələrim var və bundan sonra həmçinin də məktəb dövründə artıq başladım. Ondan sonra artıq universitet dövründə artıq istiqamətimi fokusladım bu sahəyə. Əsasən, qeyri-sərhəsi məntiqdən başladıq biz bu sahəyə, Lütfizadənin nəzəriyyəsindən. Ondan sonra isə artıq özəl sektorda çalışmağa başladım. IT mühəndis olaraq, aparıcı mühəndis və rəhbər vəzifələrində çalışmışam daxili bazarımızda. İndi hal-hazırda isə Toptal, siz qeyd etdiyiniz kimi, Toptal şirkətində süni intellekt üzrə aparıcı mühəndis vəzifəsində çalışıram. Amerikaya adicə turist vizası almaq dəhşətli çətindir. Əgər siz ora mütəxəssis kimi dəvət ediblərsə, mən təsəvvür edirəm ki, hansı dərəcədə bir mütəxəssissiniz? Bəli, ümumiyyətlə, o sorğu prosesi olduqca seçicidir. Yəni, özünüz təxmin etdiyiniz kimi, sizin rəqibiniz əslində dünyadakı bütün mühəndislərdir. Çünki orada artıq seçim prosesində hər kəs müraciət edir dünyada. Yəqin ki, bu hamısı Silikon Vadidə baş verir. Bəli, bəli. Siz süni zəkadan danışdınız. Mən əminəm ki, bizim tamaşaçılarımıza da şəxsən mənim özümə də maraqlıdır ki, bunu mütəxəssisdən öyrənmək. Süni zəka nədir? Süni zəka əslində bizim bugünkü gün son 5 ildə ümumiyyətlə trend
hype deyək də buna olan bir mövzudur. Əslində süni intellekt 60'larda formalaşmış. Yəni insan məntiqini ümumiyyətlə yamsılamaq üçün, insan məntiqini kompüterlərdə tətbiq etmək üçün və onu əks etdirmək üçün olan riyazi bir yanaşmadır. Yəni riyazi modelləşdirmədir. Və əslində buradakı bütün ideyalar 1940'lardan, 1960'lardan, yəni əsasən 2. Dünya Müharibəsində formalaşmış metodlardır. Hansı ki, Dünya Müharibəsində biz resursları optimallaşdırmaq lazım idi, daha effektiv istifadə etmək lazım idi. Bu səbəbdən də bir növ o dövrdə çox inkişaf etmiş oldu. Yəni, nə qədər də müharibələr pis olsa da, onun gətirdiyi elmin nəticələri yəni, çox yüksək formada olub yəni, insanlıq üçün. İndi süni intellektə qayıdacaq. Mənə maraqlıdır ki, Emilia xanım, bax, mən əminəm ki, ətrafınızdakı gənclərə gözəl nümunəsiz. Sizə baxırlar ki, belə gözəl, belə gənc bir xanım, amma əslində belə az yaşı olmasına baxmayaraq, bu qədər aktivdir, bu qədər layihələrdə iştirak edib. Ümumiyyətlə, gənclərə nə məsləhət görərdiniz? Necə belə aktiv olsunlar və bu aktivlik sizə həyatınızda hansı üstünlükləri qazandırır? Təşəkkür edirəm xoş sözləriniz üçün. Onu qeyd edim ki, hər zaman ən birinci növbədə öz istəklərinin arxasınca getməlidirlər və özlərini ən xoşbəxt və ən faydalı, yararlı hiss etdikləri yerlərdə olmalıdırlar və bu elə onları hər zaman uğura aparacaq və tövsiyəm də ondan ibarətdir ki, ölkəmizdə gənclər üçün yaradılan şəraitdən istifadə etsinlər, araşdırsınlar, istər təhsillə bağlı, istər onların inkişafı ilə bağlı təşkil olunan layihələr, müsabiqələrlə bağlı və hər zamanda yorulmasınlar. Çünki əgər yoruldunsa, bu istiqamətdə, belə deyək ki, uğura gedən yolda yorulmaq heç zaman olmaz. Ona görə də yorulmadan hər zaman davam etmək lazımdır. Yorulsan belə də bir müddət bəlkə dayana bilərsən, amma heç vaxt belə vazgeçməmək lazımdır. Ən böyük uğur da elə ondan başlayır. Əlbəttə, balaca-balaca addımlarla olsa belə bu özü də artıq irəli getməkdir. Əli bəy, siz danışdınız süni zəkadan. Təbii ki, hər kəs harada işdirir süni zəkanı, ancaq müsbət bir anlayış kimi qavrayırıq. Bu gələcəyə optimist baxışlarla, yəni nikbin baxışlarla baxacaq bir gəncin düsturudur və s. Lakin mənə maraqlıdır ki, bunun əks tərəfi, süni zəkanın cəmiyyətimiz üçün təhlükəli tərəfləri varmı, varsa nələrdir? Bizim əslində insanlıq olaraq bəlkə də bizi ən əsas fərqləndirən şeylərdən biri dəyərlər sistemimizdir və etik yanaşmalarımızdır, belə deyək. Və əslində süni intellektin inkişafı bununla paralel getməlidir və etik dəyərlər bir yerdə inkişaf etməlidir bundan. Hansı ki, süni intellekt bunu pozmamalıdır və yaxud da biz onu yenidən dizayn etməliyik dəyərlərimizi. Əslində, burada siz yəqin ki, hər birimiz məşhur deepfake application-ını, yəni proqramlarını və yaxud da deepfake yanaşmalarını görmüşsünüz. Deepfake, yəni ki, üz sima dəyişmə. Bəli, yamsılamaq sizi. Belə tuturamsa üzümə, mən ora, məsəl üçün, tamam başqa bir insanın, deyək ki, Esmira xanımın simasını yerləşdirəmsə, mənə də tamaşaçı Esmira xanım, Emilia xanım kimi görür, elə mi? Bəli, sizin demədiyiniz cümlələri dedirdə bilər, belə deyək. Nə təhlükəli bir şey oldu. Bəli, sizin hal-hazırda, məsəl üçün, əl yazmanızı yamsılaya bilər və yaxud da səsinizi yamsılaya bilər və bu artıq daha təhlükəli duruma doğru gedir. Bizim əslində mənim də spesifikasiyam, yəni ixtisaslaşmam bu üzrədir. Amma yəni əslində bunun təhlükələrinin fərqində olmalıyıq və getdikcə də bunun fərqində olmalıyıq ki, həddindən artıq optimallaşdırıldığına görə çox-çox yaxşı dediyim, yəni hiss olunmayacaq dərəcədə yəni sizin yamsıladığı model ki var, o sizi elə yamsılayar ki, siz onu ayırt edə bilməzsiniz, siz bu cümləni demişsiniz həqiqətən də yoxsa yox, belə deyək. Və ona görə də əslində qalsa, bunun üçün növbəti 10 ilin ən böyük, mənə görə ən böyük riskləri və təhlükələri bunun üzərində olacaq ki, bizim artıq şəkillərimizdə belə, bizim belə bir işarə olmalı olacaq ki, artıq bu həqiqətən də orijinal şəkildir, yoxsa kompüter tərəfindən generasiya olunmuş bir şəkildir. Yəni, bu artıq növbəti 10 ildə ciddi bir məsələ olacaq. Əslində, bugünkü gündə insanların, əsas da bəzi xanımların Facetune-dan istifadə eləməyindən sonra insanda elə qorxu yaranır ki, baxırsan ki, sosial şəbəkənin heç cürü üst-üstə gəlmir şəkili. Ona görə də həqiqətən də təsdiq işarəsinin olmağı düşünürəm ki, vacibdir. Əli, mən bilirəm ki, sizin maraqlı bir
forumunuz, blogunuz var. Blog adlanır halili.ai. AI, bəli. Bəli, khalili.ai. Orada faydalı məlumatlar paylaşırsınız. Kitablarda, dərsliklərdə olmayan. Bu haqda istəyərdim biraz məlumat verəsiniz. Faydası nədən ibarətdir? Qısa, çünki vaxtımız azdır. Kompüter elmləri ümumiyyətlə elə bir sahədir ki, təkcə nəzəriyyə ilə olmur və siz orada mütləq şəkildə onun real həyatda tətbiqini görməlisiniz və ümumiyyətlə dünyada hər hansı bir modeli, hər hansı bir şey problemi proqramlaşdırmaq istəyirsinizsə, onu ümumiyyətlə idarə edilə bilən kiçik hissələrə bölmə bacarığınız olmalıdır. Və bunun üçün də əslində məsələ də budur ki, bəzi şeylər nəzəriyyə olaraq kifayət etmir. Mən buna görə də araşdırmalar edirəm və öz araşdırmalarımı şəkillə çəkirəm və vizuallaşdırıram və mümkün qədər başa düşüləcək formaya salmağa çalışıram və öz bloqumda mümkün qədər tez periodlarla paylaşmağa çalışıram yəni bunu. Nə gözəl, uğurlar arzulayıram sizə. Nə gözəl ki, bax, özünüz bunu öyrənə-öyrənə də özünüzdə saxlamırsınız. Demirsiniz ki, mən birinci olacağım. Əksinə, bunu paylaşırsınız. Həyat paylaşdıqca gözəldir. Emilia xanım, qarşıdakı hədəfləriniz nədir? Bizi sizdən daha hansı uğurlar gözləyir? Təbii ki, mən düşünürəm ki, hələ ki, mən çox bir az bir iş görmüşəm və gələcək hədəflərimdə daima öz ətrafımdakı gəncləri inkişafına dəstək olmaq, öz bilik bacarıqlarımı ötürmək və onlarla birlikdə Azərbaycanın, cəmiyyətimizin, ölkəmizin inkişafı üçün birlikdə çalışmaq da gələcək hədəflərim və hər zaman ən böyük hədəfim də, məqsədim də gördüyüm hər bir işdə yararlı və faydalı olmaqdır və inanıram ki, bundan sonraki fəaliyyətimdə də daima bu prinsipləri rəhbər tutaraq davam edəcəm. Belə işıqlı məqsədiniz varsa, əminəm ki, buna çox asanlıqla çatacaqsınız. Əli bəy, bəs sizin qarşıdakı hədəfləriniz nələrdir? Mənim əslində hədəflərimdən biri, dediyim, öncə qeyd etdiyim bu etik və dəyərlər sistemimizi pozacaq hansısa yanaşmalara qarşı düzgün həllər formalaşdırmaq və bu həlləri ən azından insanlıq üçün faydalı bir formada təqdim etməkdir. Və buna görə də yəni, hal-hazırda formalaşdırdığım biliklər və fundament əslində bu yönlüdür və məqsəd yönlü formadadır. Yəni, uzun bir müddətdir. Çox gözəl. Şadam ki, cəmiyyətimizdə sizin kimi uğurlu gənclər var. Uğurlar arzulayıram hər birinizə. Gözəl-gözəl xəbərlərinizi eşidək.